Əziz həmvətənlərim, hərdən özüm-özümə fikirləşirəm ki, doğma vətənim Azərbaycanda daha heç nə məni təəccübləndirə bilməz, heç nə. Amma azacıq keçmir, məlum olur ki, yenə də Azərbaycanda heç bir başqa məmləkətdə hələ heç kimin rast gəlmədiyi elə bir əcaib hadisə baş verir. Ona təəccüblənməmək olmur. Hayıf ki, verilişimizin çərçivələri imkan vermir ki, o cür əcaib hadisələri ürək dolusu sadalıyım və onların hər birinə ayrılıqda münasibət bildirim. Başqa tərəfdən baxanda görürəm ki, son bir neçə il ərzində sizlərə danışdığım məsələlərin demək olar ki, hamısı məhz o cür əcaib hadisələr sırasındadır. Yəni, son dövrlərdə Azərbaycanda hələ bir ictimai və siyasi hadisə olmayıb ki, ağlı başında olan kimsə ona normal desin. Olmayıb. Məsələn, bunun nəyi normal hadisədir ki, təbii sərvətlərlə zəngin olan Azərbaycanda mənim xalqımın böyük əksəriyyəti dilənçi günündə yaşayır. Amma hakim Kürt klanının üzvləri ilk növbədə ilə dövlət başçısı İlham Əliyev və onun ailə üzvləri mənim xalqımdan oğurladığı milyardlar hesabına yağ balın içində üzür ki, üzür. Nə deyim sizə, nədən deyim sizə axı? Çox vaxtınızı almayayım deyə bugün o cür əcaib hadisələrdən biri haqqında danışmaq istəyirəm. Bax, bu son prezident seçkiləri mənə Azərbaycanın müasir həyatında belə bir qanuna uyğunluğu aşkar etməyə əsas verdi. Mən belə başa düşdüm ki, mənim əziz həmvətənlərimin çoxu məhz bu seçkidən seçkiyə sevinir. Seçkidən seçkiyə. Yox, ona görə yox ki, mənim xalqım İlham Əliyevin prezident seçildiyi üçün sevinir. Əsla. Bu uzun durazın nəyinə sevinməlidir ki, xalq? Nəyinə? 15 ildə oturub taxtda, xalqın gözü döyənək olub onu görməkdən. Həm də ki, xalqım çoxdan bilir ki, İlham prezident seçilmir ha. Gərək bu xalq seçkiyə getsin axı. Səs versin ki, sonra da desin ki, bəli, biz onu seçdik. Bu xaraba məmləkətin prezidentini bu xalq seçmir, onu xaricdən təyin edirlər. Ay, başınıza dönünməsə sizi. Xalq özü seçsəydi prezidenti, onda o da bu xalqa işləyərdi. Ona bir gün ağlayardı. İlhamı kim prezident təyin edirsə,
ona da işləyir. Bunu hamı bilir. Bəs onda bu xalq niyə hər dəfə prezident seçkilərindən sonra sevinir? Nədəndir? Xalq deyəndə sözün düzü, onun özü də cürbəcürdür axı. Axı Azərbaycanın eybəcərliyi həm də ondadır ki, burada bir neçə xalq var. Mən burada bu torpağın köklü xalqları olan talışları, ləzgiləri, avarları, tatları və başqalarını nəzərdə tutmuram. Onları yox. Mənim kimi özünə Azərbaycanlı, yəni türk deyən xalqı nəzərdə tuturam. Bizim türklər cürbəcürdür. Var İlham Əliyevin xalqı. Kimdə o xalq? Ermənistanın dağından taşından, Naxçıvanın o ilan məliyən səhrasından, duzdan başqa bir sərvəti olmayan, çöllərindən mələşə-mələşə axıb axışıb Azərbaycana gəlmiş. Burada özünə Azərbaycanlı, yəni türk deyənlərdir İlham Əliyevin xalqı. Bu belə deyil. Bax, bu xalq əlbəttə sevinir, əlbəttə toy bayram. Çünki onlar gözəl bilirlər ki, əgər Azərbaycan dövləti işdir, şayiyyət dağılmazsa, hələ 7 ildə mənim əsl xalqımı soymaqla davam edəcəklər. Buna niyə sevinməsinlər ki? Laf toy bayram edirlər, toy bayram. İkincisi, vəzifə, pul hərisi olub, öz şərəf və ləyaqətini ayaqlar altına atmağa hər an hazır olan, öz qarnı və cibindən başqa heç nəyin dərdini çəkməyən, məhz bu məqsədlə də yeni Azərbaycan partiyasına üzv yazılan, özünə Azərbaycanlı deyənlərdir İlham Əliyevin xalqı. Belə deyil. Bu xalqın adı yapçılar, heydərçilər, ilhamçılardır. Heydər Əliyevi özünə ataya, baba bilərlərdir. Onlar da əlbəttə sevinirlər. Sevinəcəklər də. Niyə də sevinməsinlər? Çünki onlar da bilirlər ki, işdir, şayiyyət, Azərbaycan dövləti dağılmasa elə 7 il vəzifədə oturub rüşvət yığacaq. Yəni, mənim əziz xalqımın dərisini soyacaqlar. Niyə də sevinməsinlər? Sevinmək həqiqətən onlara yaraşır axı. Necə deyərlər, utanmasan, oynamağa nə var ki? Adlarını sadaladığım bax bu iki qrupa daxil olanların həqiqi sayı Azərbaycanda heç kimə məlum deyil. Heçcə kimə. Prezidentliyə namizəd Zahid Oruç deyir ki, yapçılar deyirlər, onların sayı 1 milyon nəfərdən çox deyil. Qoy belə də olsun, qoy olsun. Sovet dönəmindən bizə məlumdur ki, Naxçıvanlılar təqribən 300 min nəfərdir, bu da belə olsun. Qaldı yerazlar, bax burada məsələ biraz qəlizləşir. Belə ki, ayrı-ayrı mənbələrdə onların sayı 2 milyon nəfərdən çox göstərilir. Burada məlum olur ki, Naxçıvanlı, yerazlı kürtlər təqribən 2 milyon 300 min nəfərdir. Əgər buraya Qarabağ kürtlərini də əlavə etsək, onda təqribən 2 milyon yarım, bəlkə də biraz da böyük rəqəm almış olarıq. Beləliklə, hamısı birlikdə 3 milyon yarımdan 4 milyon nəfərədək Əliyevlərin xalqı dediyimiz qrupa aiddir. Bax, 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 onlar həqiqətən toy bayram edirlər. Çünki bu seçki məhz onların bayramı. Onların da. Yaxşı, bəs qalan 6 milyon nəfər necə oldu, hə? Deyə mənlə soruşa bilərsiniz. Axı, rəsmi statistikaya inansaq, onda Azərbaycanın əhalisi təqribən 10 milyon nəfərdir axı. Bəli, mənim əzizlərim, bəli. Qoy elə də olsun. Qoy 10 milyon nəfər olsun, ha? Əgər bu doğrudan da belədirsə. Onda bəs qalan bu 6 milyon nəyə sevinməlidir? Şadyanlanlıq etməlidir? Tələsməyin, mənim əzizlərim, tələsməyin. Heç tələsməyin. Gəlin, bax, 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 bu 6 milyonu da diqqətlə təhlil edək və görək nə çıxır.
sonra söhbətimizə davam edək. Belə ki, Azərbaycanda təqribən 2 milyon yarım talış, 1 milyon ləzgi, 400 min avar, 1 milyondan çox tat və başqa xalqların nümayəndələri yaşayır. Hamısı birlikdə təqribən 5 milyon edir. Bax, bu xalqların böyük əksəriyyəti üçün Azərbaycanda keçirilən hər bir prezident və parlament seçkisi əsl faciədir. Əsl faciə. Çünki hər bir seçkidən sonra həmin xalqların məhv edilməsi prosesi daha da şiddətlənir. Ona görə də deyirəm, xalqların o xalqların sevinməyinə əsası nə də haqqı yoxdur. Bax, bu seçkilər həmin o xalqların seçkisi deyil ha. Bax, bu bayram onların bayramı deyil ha. Əgər nəzərə alsaq ki, hər bir prezident seçkisindən sonra həm də bu xalqların yaşayışı, həyat səviyyəsi daha da ağırlaşır. Onda onların harasına sevinmək yaraşır, ay başımıza dönür. Ona görə də onların böyük əksəriyyəti seçki ilə bağlı sevinmir. Əksinə, daha da ümitsizliyə qapılır, kədərlənir. Beləliklə, məlum olur ki, təqribən 1 milyon adam mənim xalqıma aiddir, yəni türklərdir. Biraz da ədalətli olsaq, etiraf etməliyik ki, həmin o 1 milyon nəfərin heç hamısı etnik türk deyil. Sadəcə özünə türk deyənlər, yəni türk dilində danışanlardır. Amma mənim bununla işim yoxdur. Qoy onlar deyən olsun. Mən də onlara türk deyirəm. İndi də görək bu türk dediklərimiz sevinirlər ya kədərlənirlər. Buna qəti əmin olmaq üçün son həftənin mətbuatını, sosial şəbəkələrdə yazılanları diqqətlə oxudum. Bundan əlavə, bizim ötən verilişimizin altında yazılmış çoxsaylı şərhlər mənə qəti qərara gəlməkdə xeyli kömək etdi. Nələr aşkar etdim? Nələr? Birincisi məlum oldu ki, müxtəlif pantürklər dəssül yasa batıblar. Sevinmək onların yadına da düşmür. Əgər müxalifət mitinglərdə iştirak edənlərin sayının təqribən 10-15 min nəfər olduğunu, müxalif nəzərli şəxslərin xeyli hissəsində Azərbaycandan xaricdə yaşadığını nəzər alsaq, demək olar ki, bu qrupa daxil olanlar təqribən 100 min nəfərdən artıq deyil. Ötən verilişimizdə Azərbaycan müxalifətinin bir kobud səhvi haqqında sizlərə danışmışdım. Demişdim ki, müxalifət Rusiyanı düşmən elan etməklə çox faciəvi bir səhvə yol verir. Doğrudur, Rusiya dövlətinin də Azərbaycan müxalifətinə münasibətinin dostluq münasibəti heç cür adlandırmaq olmaz. Bu belədir. Amma bunun əsas səbəbi Rusiya yox. Bu başı bəlalı müxalifətin özündədir. Yadınıza gətirin, 92-ci ilin yadınıza gətirin. Xatırlayın, Azərbaycan Xalq Cəbhəsinin nümayəndəsi, o deputat Arif Hacıyevin o vaxt parlamentdə etdiyi bir çıxışına. Xatırlayın, onda Arif Hacıyev dedi ki, Xalq Cəbhəsinin hakimiyyətə gəlişi dünyanın 7 dövləti ilə razılaşdırılıb. Deyə bilərsiniz ki, nə olsun? Bax, o olsun ki, həmin dövlətlərdən biri məhz Rusiya olur. Prezident Yeltsin, o vaxt ki, Azərbaycan prezidenti Ayaz Mütəllibovun 1991-ci ilin avqust ayında dövlət çevrilişini edən GKÇP qruplaşmasını dəstəklədiyini nəzər alaraq, onun hakimiyyətdən getməsini fitvasını verdi və xalq cəbhəsini dəstəklədi. Amma cəbhə hakimiyyətə gələndən sonra da nə etdi? İlk növbədə Rusiyanın düşməni elan etdi. Azərbaycan ərazisində olan Rus qoşun bölmələrindən Qarabağ savaşında istifadə etmək əvəzinə onları ölkədə təcili surətdə çıxartdı.
Bu haqda çox danışa bilərəm, çox, lap çox. Amma nə vaxtım, nə də həvəsim yoxdur. Ona görə də təkcə onu deyim ki, bunun müqabilində Rusiya dövləti nə etməli idi? Xalq cəbhəsi ilə can bir dildən qardaş olmalı idi? Mümkün olan işi deyildi. Mümkün olan iş deyildi, yox. Ona görə də Yeltsin hökuməti Heydər Əliyevi dəstəklədi və beləliklə xalq cəbhəsi o vaxtdan etibarən müxalifətə çevrildi. Oldu müxalifət. Bu yerdə Azərbaycan müxalifətinin daha bir kobud səhvi haqqında danışmaq istəyirəm. Özünüz gördünüz ki, diqqətlə təhlil edərkən məlum olur ki, Azərbaycanda vahid və yekdil bir xalq yox imiş. Yoxdur da. Əliyevlər öz kürt mənsubiyyətini gizlətmək məqsədi ilə burada əhalinin 93%-ni Azərbaycanlı yazdırıblar. Müxalifət isə tutu quşu kimi Əliyevlərin dediklərini təkrar edir ki, təkrar edir. Azərbaycanlı yazılarını hamısını türk elan edir. Belə siyasət olmaz, mənim xalqım axı. Olmaz axı. Əgər müxalifət vaxtında əhalinin ayrı-ayrı təbəqələrini etnik, dini, peşə və s. mənsubiyyətinə görə dəqiq ayırsaydı, onda onun uğurları daha çox olardı. Daha çox. Çünki siyasət hər bir qrupa aid özəl ideya nəzəri platforma işləyib hazırlamağı, onların hər birinə özünə məxsus yanaşma tələb edir. Bu belədir. Bax, bu nadanlar isə kör tutduğunu buraxmayan kimi öz dediklərindən əl çəkmək istəmirlər ki, istəmirlər. Ona görə də aprel seçkisindən sonra ən çox yad saxlayan da məhz həmin o müxalifətdir. Həmin müxalifət. Başınız sağ olsun deyirəm onlara. Başınız sağ olsun. Allah ağıl versin sizə. İndi də həmin o 1 milyon türk haqqında söhbətimi davam etdirim. Baxaq görək hazırda Azərbaycanın özündə və ondan kənarda yaşayan həmin o təqribən 900 min türk nə eləyir? Bu yerdə Kərəmi lap ağlamaq tutur mənim əzizlərim. Ağlamaq tutur. Nə qədər qərib olsa da seçkidən sonra onların çoxu da sevinir. Ona sevinir ki, şükür Allaha, Azərbaycan dövləti dağılmadı. Axı siz gözəl bilirsiniz ki, Azərbaycanda hər bir prezident seçkisi bütün başqa məsələlərlə yanaşı, həm də bu dövlətin olum ya ölüm sualını ortaya qoyur. Ona görə də dediyim həmin o türklər fikirləşirlər ki, cəhənnəmə ki, qoy lap İlham Əliyev də 10 dəfə də prezident olsun, tək Azərbaycan dövləti dağılmasın. Dağılmasın. Yemə, içmə, kef elə mənim xalqım. Xüsusilə bizim verilişlərimizin altındakı o şəhərləri oxuyanda adamın tüsüsü lap təpəsindən çıxır. Bizim türklərin çoxu bəh-bəhlə yazırlar ki, Azərbaycan dövləti əbədidir, heç vaxt dağılmaz. Əvvəla, özünüz bilirsiniz ki, bu dünyada Allahdan başqa əbədi olan başqa heç nə yoxdur. Yaxşı bilirsiniz. Hər şey fanidir, keçicidir. Bir gün yaranan günlərin birində məhv olub gedir axı. Buradan belə məlum olur ki, Azərbaycan dövləti əbədidir deyənlər, əslində Allaha da asi olurlar, ona qarşı çıxırlar. Əbədi bir Allah olsa da, onlar iddia edirlər ki, güya Azərbaycan dövləti də sanki Allahın özü kimi əbədidir. Estağfurullah, estağfurullah. İkincisi, Azərbaycan dövləti əbədidir deyənlər əslində öz bütün varlığı ilə bilir və həm də nümayiş etdirirlər ki, onlar bu dövlətin dağılacağına hamıdan çox inanır. Hamıdan çox. Amma bu sözlərlə özlərinə təsəlli vermək istəyirlər ki, yox, yox, bu dövlət dağılmaz. Bu zaman onlar yaddan çıxarırlar ki, bu dövləti mənəvi atalarından,
ve yaradıcılarından biri olmuş, tat balası olsa da, özüne Türk diyen Məmməd Əmin Rəsulzadə de o vaxtlar deyirdi ki, bir dəfə yüksələn bayraq bir daha enməz. Ama bu şuarın axırı nə oldu? Həmin o Rəsulzadə öz silahdaşları ilə birlikdə cəmi 23 ay sonra, yəni 1920-ci ilin aprelin 27-sində həmin o bir dəfə yüksələn bayrağı öz əlləri ilə gətirib Samurun o tayında yerləşən 11-ci Qızıl Ordunun ayaqları altına atdı və Azərbaycan Respublikasının açarlarını Ruslara Bugün, bax bugün Azərbaycanın bütün tarix dərslərində yazılıb ki, güya Ruslar 1920-ci ilə Azərbaycanı işğal etdilər. Yalan satana lənət, ay bu sözləri yazan. Axı bunun nə işğal idi? Qızıl Ordu bir güllə belə atmadan Bakıya girdi axı. Əhali də dəstə dəstə onu gül çiçəklə pişvaz edərək Yaşasın Qubadan gələn şura hökuməti. O biri desələrsə, yaşasın Yevlaxdan gələn şura hökuməti deyərək şadyanlıq etməyə başladılar. Şadyanlıq. Çünki əhalinin elə ondan zəhləsi gedirdi pan-türkçülərdən. İndi Azərbaycan dövləti dağılmaz, o əbədidir deyən Çayxana qəhrəmanları niyə özlərinə sual vermirlər ki, niyə onların ata-babaları heç olmasa xala xətrin qalmasın deyə Rusa bir güllə də atmadı ki, bir güllə də atmadı ki. Qoy onların varisləri indi deyəydilər ki, babalarımız müstəqillik yolunda qan töküblər. Belə deyil. Üçüncüsü. Yadınıza gətirin Roma imperiyasını. Romalılar öz dövlətini əbədi imperiya adlandırırdılar. Nə oldu? Nə oldu onun axırı? Hanı bəs o Roma imperiyası? Yoxdur. Yox, dayı başınıza dönüm, yox. Fikir versəniz görərsiniz ki, nə bir Rus, nə bir İngiliz ya Alman, ya da başqa dövlətin vətəndaşı heç vaxt deməz ki, bizim dövlət əbədidir. Halbuki bu dövlətlərin hər birinin çox yüzillik, çox minillik tarixi var. O şəxslər var, o şəxslər çayxanalarda, sosial şəbəkələrdə bu cür boş, mənasız şüarlar səsləndirməyə əvəzinə öz dövlətinin qüdrətini daha artırmaqla, məşğul olmaqla, onun çiçəklənməsinə çalışır. Təkcə bizim bu türklərdir ki, əsl çayxana indi də əsl şəbəkə qəhrəmanlarıdır. Qəhrəmanlar. Real həyatda isə onların böyük əksəriyyəti öz anasının o tumanı altında gizlənən aciz, qorxaq bəndələrdir. Qorxaq. Bu qorxaqlar bilmirlər ki, və bilmək də istəmirlər ki, bir dəfə yüksələn bayraq günlərin bir günündə enirsə, bir daha enər axı. O dövlət bir dəfə dağılırsa, bir dəfə də dağılar axı. Hökmən dağılar. Çünki mənim əziz xalqım sizə deyirəm, aciz, qorxaq xalq dövləti ola bilməz. Qorxaq xalqın Belə bir aciz çayxana qəhrəmanı olan xalq dövlət saxlaya bilməz. Bax, bu xalqın günahıdır ki, seçkidən seçkiyə özü sevinsə də bu dövlət Muğan dayçası kimi günü gündən geriləyir, tənəzzül edir, öz məhvinə doğru addımlayır. Axı bunun nəyi? Axı bunun harası dövlətdir ki, hamınızın yaxşı tanıdığı o Hacı Əbdül seçkidən dərhal sonra deyir ki, seçkilərdə İlham Əliyevdən başqa elə bir seçilməli namizəd yox idi.
İlham Əliyev prezident seçilməli idi və bu da oldu. Çox şadıq. Axı mən sizlərə demişdim ki, seçki kampaniyasının sonunda məlum olacaq ki, həmin o 7 namizədin 7-si də bir könüldən min könülə İlham Əliyevə aşıq olub. Bəli, aşıq olub. Məgər belə olmadı? Belə də oldu axı mənim əzizlərim. Məlum oldu ki, həmin o namizədlərin hamısı İlhama səs vermiş. Hələ bu harasıdır? Hələ bu harasıdır? Onların ata-anası, yaxın və uzaq qohumları da hamılıqla İlhama səs verib. Budur, Azərbaycan dövlətinin əbədi olduğunu iddia edən türklərimizin hünəri və vətən sevgisi. Budur mu? Başlarına dəysin. Hay onların başlarına dəysin onların. O cür sevgisi. Mənim əziz xalqım, bax bu mənzərəni kənardan müşahidə etdikdə bir ibrətamiz lətifə mənim yadıma düşür. Dəvəyə dedilər ki, toydu. Dəvə dedi ki, mənə nə? Dedilər, sənin toyundu. Dəvə dedi, sizə nə? İndi, bax bu İlham Heydər oğlu Əliyev baxır mənim xalqıma. Yəqin öz-özünə belə deyir, bu mənim toyumdu. Ay bədbəxtlər, siz niyə sevinirsiniz? Bəs gərək İlham Əliyev özü necə sevinir? Görək necə sevinir axı? Seçkidən dərhal sonra xalqa müraciətində İlham deyir, Azərbaycan xalqı sabitliyə, təhlükəsizliyə, inkişafa səs verdi. İnkişafa səs verdi. Ay başınıza dönüm, sabitlik onda olur ki, ölkədə əmin amanlıq olur, hər kişinin bir işi sənəti olur, öz ailəsi üçün çörək pulu qazanır, uşaqlarının başına yığaraq qazandığını şadı xürrəm yeyir, içir, qonaq gedir, qonaq qəbul edir, deyir, gülür, şad yanlıq edir. Bax, bu dediklərimin hansı birisi Azərbaycanda var ki, İlham utanmaz-utanmaz buna sabitlik deyir, hə? Xalq acından qan qusur, bu da sabitlikdən dəm vurur. İlham hansı inkişafdan danışır ki, uşaqdan böyüyə hər bir vətəndaşın beynəlxalq maliyyə təşkilatlarına 3000 dollar borcu var. Hansı təhlükəsizlikdən dəm vurur ki, onun başı kəsənləri hər bir vətəndaşı hər an tutub zindana sala bilir. Azərbaycanda indi istər kasıb olsun, istərsə də varlı, heç kim özünü təhlükəsizliklə hiss etmir. Bundan sonra da İlham misli olmayan bir həyatsızlıqla deyir ki, heç vaxt Azərbaycan dövləti bu qədər güclü olmuyor. Biz güclü Azərbaycan qurmuşuq və bir daha güclü Azərbaycan quracaq. Ən gülməlisi də budur ki, İlham Əliyev güclü dövlət qurmuşuq deyəndə, bədnam o lələ təpədən başqa bir misal gətirə bilmir ha. 15 il prezidentliyi dövründə, həm də neft və qazın pulları içində üzdüyü vaxtlarda bu bədbəxt oğlu bədbəxt ancaq bir təpəni geri ala bilirsə, onda bunun harası güclü dövlət, ay başınıza dönüm. Amma hələ lələ təpə cəhənnəm olsun, ölkə iqtisadiyyatı və maliyyə sistemi tam çöküb axı. Neft və qazın qiyməti dünya bazarlarında o qədər aşağı düşüb ki, onların satışından gələn gəlir, ancaq və ancaq Mehribanın kosmetik əməliyyatlarına, onun qızı Leylanın kef məclislərinə güclə bəs eləyir axı. Belə bir şəraitdə İlham nəyin hesabına daha güclü dövlət quracağını vəd edir? Heç nə quran deyil İlham Əliyev, mənim əziz xalqım. İlham nə qurursa, öz ailəsi, öz klanı üçün qurur. Bunu ki, sizlər gözəl bilirsiniz. Lap gözəl. 15 ildə İlham bu xalqı elə günə qoyub, elə günə qoyub ki, əhalinin təqribən tən yarısı
ölkəni tərk etmək məcburiyyətində qalıb, onların hamısı çörək dalınca xarici ölkələrə üz tutub gedib. Azərbaycan surətlə boşalır, belə getsə çox çəkməz ki, Azərbaycanda sevinməyə adam tapılmayacaq. Bax, bunu görə-görə mənim xalqım nəyə sevinir? Nəyə? Heç başım çıxmır, nəyə sevinir? Beləliklə, bir prezident seçkisindən, o biri seçkiyə sevinən mənim xalqımın gözləri qarşısında Azərbaycan adında bir dövlət gün-gündən tənəzzül edərək çökür. Nə qədər acı olsa da, gəlin hamınlıqla boynumuza alaq ki, 11 aprel seçkiləri ilə bax bu dövlət öz ölümünə daha bir addımla yaxınlaşdı. Çox əlamətdar haldır ki, bunun birinci siqnalı Əliyevlərin indiyədək bel bağladıkları Londondan gəldi. Seçkinin səhərsi günü Britaniya hökumətinin uyğun qurumları Azərbaycan səfirliyinin bank hesablarını qapadılar. Daha sonra, aprelin 12-sində Bakıda keçirilən mətbuat konfransında ATƏT, ATƏT Parlament Ansambliyası və Avropa Şurası Parlament Ansambliyası olan beynəlxalq müşahidəçilər bildirdilər ki, Azərbaycanda növbədən kənar prezident seçkiləri vətəndaşların hüquq və azadlıqlarının məhdudlaşdırılması şəraitində keçib, əsl rəqabət olmayıb, namizədlər hazır ki, prezidenti tənqiddən çəkiniblər. Çünki günündə müşahidəçilər məcburi prosedurlara kütləvi məhəl qoyulmaması, şəffaflığın olmaması, seçki qutularına bülletenlərin kütləvi şəkildə atılması kimi çoxsaylı ciddi pozuntuları qeydə almışlar. Səslərin hesablanmasının yarıdan çoxu müşahidəçilər tərəfindən qəsdən saxtalaşdırma səbəbindən mənfi qiymətləndirilib. Seçkilər hakim yeni Azərbaycan partiyasının dominantlığını şəraitində keçib. Bunları nəzərə alaraq Avropalılar bu seçkiləri ədalətsiz, azad olmayan seçkilər kimi qiymətləndirmişlər. Bunun müqabilində İlhamın o qul beçələri mətbuat konfransında əsl küçə adamları kimi hayküy qaldıraraq onların bu rəyini Azərbaycan üçün təhqir və erməni sifarişi adlandırmışlar. Mətbuat konfransının davam etməsinə imkan verməmişlər. Olmaz. Вы соплячка, и еще здесь приходите, рассказываете, как будто вы какой-то авторитет с правотой права. Bütün beynəlxalq müşahidəçilərin hamısı seçkinin demokratik olduğunu dediyi halda bu qabaqcadan hazırlanmış qərəzli məruzəni qoyub cibindən gəlib burada bir nağıl danışır. Ermənilərin sifarişi yerinə yetirir. Ermənistanda prezident seçkilərinə sifarişlə oldu. Sən oldu. Amma burada seçki olub. Bütün beynəlxalq təşkilatlar bunu alqışlayır. Bu gəlib burada nağıl danışır. Pulla kimisə polis səfirinə gəlib burada qərəzli şeydir. Axı məruzəni sona qədər demədi o. Yəni gözləmədi. Ehtiyac yoxdur onun məruzəsi başlanana qədər saxtadır. Yalandır, qərəz üzərində qurub. Onu dinləməyə dəyməz. O hansısa bir erməni təşkilatının hazırladığı qərəzli... Siz niyə sonra qədər fikir dinləmədiniz? Ehtiyac yoxdur, onu dinləməyə ehtiyac yoxdur. Aşbağın fikrini bildirməmişdim, sadəcə ATƏT fikrini. Aşbağın gözləri, görürüm. Getim bəyanatında dəyişikliyi eləyib, gəlsin, özünüzdən həqiqətlərini əşkil etmişsiniz. Özünüzü təqdim edin. Mən sözümü dedim, özümü də hamı tanıyır məni. Getim bəyanatlarında dəyişiklik eləsin, reallığı əks etdirən
bəyanatından Azərbaycan xalqı razıdır. Və biz də razıyıq mətbuat işçisi kimi hamının mətbuat işçisinə əlavə hər kəs bir vətəndaşdır. Və vətəndaşlıq, vətəndaşlıq mövqeyimizi göstərməliyik. Siz niyə axıra kimi dinləməzdiniz? Daxıra kimi necə deyirəm? Başdan deyirəm. Başdan deyirəm. İnsanların hüquqları pozulub, sağlam mübarizə olmayıb. Bundan artıq necə görəcəksiniz? Deyir ki, məhdudlaşdırılırsa insanların hüquqları pozulur və kütləvi şəkildə səs vermədə deyir tutulara şeylər bulletindən atılır. Bundan artıq mən nə qulaq asmalıyam? Bunların birbaşa birinci cümləsində artıq hər şey görülür. Qərəz görülür və hazırladıqları şey, bəyanat görülür ki, hazır formada gətiriblər bəyanatı. Ona görə də xahiş edirəm. Dəqiqləşdirsinlər, Azərbaycan xalqına hürmətlə yanaşsınlar və bəyanatları da reallıq əksilər. Amma onlar buradan akkreditasiya keçiblər, dövlət olaraq icazə verib. Biz gözləyirik, dövlət düz eləyib, demokratik dövlətdir. Yəni onlar da fikirlərini bildirməlidirlər axı, onlar öz fikirlərini deməlidirlər. Bu desinlər fikirlərini. Biz qoymazdır ağrı ki fikirlərini. Biz gözləyirik, gözləyirik fikirlərini desinlər. Peki sonda yaxşı müsbət fikirlər deyəsin, niyə qoymazsaq? Fikirləri gəlsinlər desinlər. Fikir demək yalancılıq deməkdir. Fikir demək söz azadlığı, söz azğınlığı deməkdir. Bunları qarışdırmaq lazımdır. Qoy fikirləri desinlər. Biz gəldik, burada gördük ki... Belə çıxır ki, saxta yolla İlhamı prezident seçmək Azərbaycan üçün təhqir deyil. Amma seçkidəki saxtakarlıqları, qanun pozuntularını bəyan etmək sən demə təhqirmiş. Buna mı sevinir mənim xalqım? Hə? Buna mı sevinir? Ona görə də xalqıma deyirəm, sən öz sevinməyində ol, ay mənim zavallı xalqım, amma yaddan çıxarma ki, sonda sevinən haqlı olur. Sonda sevinən. Salamat qalın, Allah sizlərə yar olsun. Har vaxtındı xəy bu, çəma xoş satılışan. Babutum ki, zişanlığına şəhv, çəma umri ən qona şəhvın qalayını be, jıqı bızdan ki, hiç imnə budur. Çəma bilə kahini xəbəc duyubamı ki, Aprelamangi Ponza da Çama xalqı qalay yola mert, qalay yola alim, qalay yola şəxsiyyət, Çama xalqı qalay yola vətəndüst, Çama toluşu qalay yola pokavun, fəlsəfə doktor, Beytullah Şahsuş və Xıdır Əhmədşə. Mangi Şunza da Beytullah müəllim üçün dəfunkarda çay muakuba dir yakanı da işte sıxani sıfta da xıdır rəhmət qabut edən bə Beytullah müəllimi vıraj vaşt bu inşallah hecə vaştan bə çümçükü av bə vaşti layiq qılay Yola merd be, yola toluş be. Çımı giramıyım. Çımı da Beytullah müəllimi tanışatı bir növbədə təqribən dəhazı dəminlə soruq. İntası dəhazı dəminlə sonra da hələ ay qiyab izin edə bim. Şıma çox sinə edəcəm ki dəhazı dəminlə soruq Amma deyid astat oluşu ki, Rusiya Sankt-Peterburg şəhərdə rujnama toluşu dərc kart edə bilməm. Hücubaradan
Beytullah müəllimi de toluşi tiranumi rizi nomada ursi zıbınada qılay yolama qalam dər çıxarda bir baruj nomada amma hala dinbədim omanı bir mündi Beytullah müəllimi vinnamlı bir əf dağızı penimine minə sori tolustuna da aşşimba ozu bir jom İmre Manga'da Rujun Glayniya'da Dedastay Toluşi Naştabimun Elmun Akademiya Suada Ba Çayxana'da Ayrı İmin Nekaraş'ta Umre'da Dinbedim Vindimi Beytullah Mellim Hamsıhan Bimun Diyay Çayba Peşte Sesor Ki Mandim Ozobijona'da Bokuya da Babel ote ki hafta da hiç ne bu da sekara molağa takaymın diyay alıştımın doğun soğuna da şinşini kapacanımın mas baba da azzınam iki Beytullah müəllim çana yola alimi yola şərq şunası yola İran şunası Hemen Arap şunası. İntası çay co elmi kovun hakkında hala kapşay deneyim. İlgile ayıp bakıttım ki azvin demek ki ön odam saykubapı toluşu. Beytullah müəllimi İşte umuruş hasır karda ve toluşu tarihi, çay medeniyeti, ve çay adat ananun, umumen ve toluşu sivilizasya tarihi tədqiq kardı. Ve çöçünü odan be. Fağır, aşiş, tıvuk, qon, hemen kamsıxan be. Məclisi odamlı be. Bak, kam odamı dolat ospuni. Tikayın dırıst bu otom, odamın ku əviti. Jogu sarası edəbim ki, məvuşi vaxtı da çay tars çarşıcın ana torsuniyə ki, əvi əv məcbur manda ki, odamın hammay ku iştani təcrid baka. Çünkü boku haftmine mikrorayına da kalay iç açma manzılı şesti be. Hence işte ben manzılı da barujan akademi şerşunasati institüde de hafta işte elmi tedbibatı maşgul abi. Bu arada başıma kadar şöyle haber budam ki bana haber şundu ki Amsor Beytullah müəllimi İroni fəlsəfi irs nomada Urusi zıbınada se cildinə kitobuş çapıbışə cəmi dəhəz o sayfayı amma işte televiziya ekran o hamın kitobi cildi şikili başma ibadaşlıman isə Bunu şoy varda kılan masalanan bir ki Beytullah müəllim hala numarda işte çekti bir signal nüskaj işte çeşibindir. Ben bunu kılay yola dalvan diye. Beytullah müəllimi elmi sabınırını be. Xüsusən be ironi yani toluşu tarixi Lap qadime ayırman kuşuqo tısa amruj nəruji babi vati jagu qılay masala nəbi ki Beytullah müəllim nəzna masala həmən kamil nəzna toluşi tarixi mədəniyyəti sivilizasiya haqqada
ona çıyorum masa çay kabı ki çoğu hiç kılavara da nahandan di nen ki hiç ki bunu kapışlanı Beytullah Mellim bu toluşu sütü de bi mıncır bi de bi ama ki tike diye hamsıhan bimon nez bimon Müddəti davardı bəpişdə Beytullah müəllimi dılış dostunu imamı. Damandı bunu Çəmət xalqi tarixi kali sırrı müqardı. Çəmət xalqi buruş eqini səbəbun haqqıda işdən münahizun bəmə vəti. Yəni şişini sıxana qaydımı, qapacanı اشتب دلی واقع اشتب دلی سرون نبوتی هجو جبه و هجو نلاینیه دا اما ایجن دیه طولشی حقه دا چما خلقی تاریخی مدنیتی حقه دا قبشه دا بیمون بیت الله معلم ایبردانه دا بامو گوچی که بو دکسی غیرونی ترجمه بکنون با طولشی سخانی رستی همه چوچو نمایم سخان باید بودیم که اخو از عربی زبانی زنی دانیم چکنه ترجمه بکم غرانی به طولشی زبان بودیم باید نراحت مبی از چانده سرانیم غرانی ترجمه سپی ککار دیدم خیلی داستی نوشتایانم هستی دکست بنشتمو ایجو غرانی پیگوتنامون به طولشی زبان جوگ بزن ماموشون دنیو بخشه البخول دچکم که کشی بوتیم بشامون دمان دمان با قرونی ترجمه کردی وردی جی ای یو ازانبول اشتا غیدون دستی نوشتایوان امی هم با بوتیم که مرحومی خط آن غلیز بکی اشتا ننجو نیمه به ظرفتی نیمه به جدی اواتی که چمو خط غلیزه سوای ما هیچ گیای هاندز ندانی اما مدت دواده ببشته از چکنه باوتین چه خطی هاچرم پیدا کرده دمان نیم چک چکی چه غیدون هانده ملخص این رو دنشته دمون هاروش سی چو ساعت او عربی زبان رو پیگردنی دا به با اروسی زبان با ترکی زبان جگونا غرونی ترجمه کردی دا بیمان اشتانم با موقتی دا بی از عربی زبانی چکم بزنم تولوشی زبانی یعنی خصوصا تولوشی ادبی زبانی آن از زمان زنی رنیم او یک اونو چهتینه اما از بطو بطی دم اروسی زبانه دا ترکی زبانه دا تنان چما بطایان تولوشی زبانه دا بنوشت جبان کاردمونه بغیره سورمون که ترجمه کرده بیت الله معلم بطه هنی وسی بطه از گلی پیامر دیم چما اینجا روم نی همان بشت توبی رسنی زنی رنیم تمانی بشتش بطه این بس چیش بکنمون چکنه بکنمون و تی چما ام نوشتایون هممی مقیدون پیگهد گلای جو عربی زبانی زنه طولوش پایدو که ام که دیه ایجو ادامه بکن از روزی بیم بچه مصلحاتی جاگو من کارده این تاسی چه که خواهشم کارده که با روشنامه شرمشتی مقالم بنمشتو سخانش دوی جگوان کاردش خدای رحمت که مثلا سلسله مقالم نوشته ده به عربی قطمی بپشته ایرانی دولت کراتی اوزافزیه نومده آنا قدیمه تاریخی سبونون آنا کتبون
اگرت فگرت دوید به اونی چوک چی امیده به سبوت کرده ده که میانه اصران ده عربی قطمی ببشته تقریبا نرمینه اصری که جرگو ایران ده چانه دولتون و میان بشه بون چون وینی تلوشه دولتون من امونی همه ده تاریخی فاکتون ده تاریخی سوانون سبوت کرده ده به یعنی اجازنا وقتی نانه به چند مقالون کالی گلونم از بابا دا شفنش دا درچ کرده اما ده هفی که ده از و هشت میله سوری اومن بیشن با روسیا اکو جاگوان مانده این تحصیل چما سخن بومدنی این وقت دا بیتولان معلم همان تولوشی صدر اجنامادن مقالون درچ کرده دا به مثلا شما وینی موجه هاندانه تولوشی صدو روزنامه دا چای نظامی گنجوی میرزا فتحعلی آخونزاده حقه دا مقالونش چپبه به با وقته دا متدم خب ویلی جوزه گله بودم به امشتی قده قده ده پچ پچی شین شینی بابا گفشنی تولوشی داردون که اواتی که ام ترکن چه نظامی گنجوی اثارانشون پیگوردنیه با ترکی زبون اما زنه زنه چوان وینیشون تحریف کرده اما از که اوانی ایسا ارژینال ده هانده ده از وین دیدم که چه نظامی پویمونه ده چانده دلو هزو تولوشه سخانون این افاده نستین تولوشه تیره نمون یعنی توپونیمون نمون استین اگه هف هشو بوته ده بیشی نظامی گنجوی تولوشه ده ماکوبه همه ملتشان تلوش با چه میگیرم یعن چه ما هیچ که شکلونی که خدو باندون همه رادی اگارده دن با خدو حضور از آنه میچوک سرسیدم اما دمیان جگو امیان زنیدم که هر قلم ادامی با خدر احمد چه بچه نزه ادامون بچه اولودون بچه زنکسون قلی یولا فاجیه قلی یولا دارد بده این تاسیب بده با هیچ قلی تولوشی خودو نگنم جاگو مردونان هستین جاگو ادامونان شخصیتونان هستین که چون با خدر احمد چه ام فانی دنیا ترک کرده ایگل بچهون نزه او اولودینه همان و جمعی خلقی یولا فاجیه یولا دارده یولا بلایه اما امروش سبا سلامتی دویدمون با بیتولا معلمی جمعی او باولدون بچه نزه ادامون بچه تانشون چه زنکسون این وقت دا اما سبا سلامتی دویدمون به جمعی تلوش خلقی چون چکو اف تلوشی یولا مرد به یولا عالم به اف چما خلقی گوشه باشه بشتنم ایگه مثلا بابتم که بیتولا معلم گرد جوی نقل اودن به کابانه به جگو مثلا به که جمعاتی وقتی قلعه کنش پیه به اما بیالاندتی گتر بیچه خرده اکولا ساوما بانه اومانه به اما بیتونم معلوم بیچه قبضم ادامون همه که یخش کرده به سخان رو دابی که کرم هیچ کلا کنه جینی نومی به زبان نی ببا اما اف جوینه جیده به اشتا جمعی محبتش اشتا جمعی عشقش همه دعا به بشتا خالدی اشتا اونوش حسد کرده به بشتا خلقی چما یولون چما ایمومون گوته دن که عالم مارده بزن عالم مارده هلبت ده ده هیچ کلا فردی مارده خلق مارده دنی خدا رحمت بکنه بیت الله معلمی چای وط میخو مارده با
Qoçalı xalqı ilə yola dardı. Yola faciə. Həlbəttə, Çəmə xalq peş Beytulla müəlliməyən bəciyə. Amma Jaqo Merdun bana Beytulla yola alimun, yola vətən düstun, Çəmə dalada qan babin. Az çanda sorun dala da ki əzini edəbim, heç o dümurt qadı edəbim ki, Çəmə toluşun dala da deki müqayisə bəbi qardayay. Peşuba qərar olayım ki, Beytulla müəllimi ancaq deçəmə mərhum şair Mir Əli Nasiri müqayisə bəbi qardayay. Çünki Əli Nasiri deşdə şeirun, deşdə poeziya, deşdə mahniyon xidmət çıxardı başta xalqı. Heç o qalın qışqıya işte xalqı ruhada, can qışqarda, deşdə sıxani pulşa xalqı ruhada, Beytulla müəllimiyən deşdə elmi əsarun can qışqarda. İntihası çəmin arada qalın yola fərq istəyir. Şuna çox sinə edəcəm ki, Əli Nasir məclisi odan be. Əv xalqi zua be. Əv be xalq idəyəqən məndə zəmələni be. Əv heç o, işte xalqi həm söhbət be. İşte xalqi nalada, işte şeyrun qot edə be, nitxun qot edə be, işte xalqi səbuq adı edə be, bə cang, bə inqilab, bə ozodi inqilab. Amma Beytulla müəllim, vot mübəşmə, odamın ku, vit edə be. Əv qalay təkəbura odan be əv de kam odamın işləş qard edə be amma aman ışta ağlamada ışta dənvuada ışta bəqada mənzılada başta xalqı xidmət qard edə be əvə çəmə xalq Əli Nasiri çox zinədə be veynə toluşun həzu həzu toluşun Əli Nasiri şeyrin əzbər zinədən çəm mahnin əzbər zinədən əsəm vot edən Amma deyək ki, çəmə xalqı veyni Beytulla müəllimi çox sinə edəni. Bu vəzdin müəyyən qədər toluşu çək elmi məqalın kaliqronucun handa. Amma Beytulla müəllimi çəmə cəmi toluşunda da bəlkə də daponza vissiqlə odam sinə edə bi. Xüsusən çəmə toluşu aktivistun talada bəlkə mən vissi odam ancaq əzniyək. Amma çəmin dələdən əvdi hər kəsi müştəş nəqəy. Əvi, Əli Nasir heç o çəşivə də bə, amma Beytulla müəllim heç o soğuna da məndə. Əvi, ot edəm ki, çəmə məqsəd, çəmə həmən qılay qarz, çəmə vəzifə əvi ki, amma rəbi ki, Beytulla müəllimi elmi əsərun, tikrör, səmibətun, çap bəkəmun, borustamın başda xalqı. Bədə çəmə xalq bağandı. Bəzni ki, Beytulla müəllim həm çənə yola savadinəmərdir be, yola alim be, həmən çənə yola vətəndüstür be, toluşu. Əv, vət məxo, cürü-cürü məcüzəyinə qapı nəcəni, nə, çöçünə qapı nəcəni bu mu? Rələ bəmə alıdı ki, təki, xalqı burada Canlı vardı der. İlk açı işte gördüğünde çok şükür kat. Anladım ki cevap. Anladım ki tıfik bu da bir tırkın. A tırkın başıma zemin o marucu kışı bu. Hiç sahip için kardani. Anladım bu şey. Anladım bu da misal diyeyim. Mesela Ro, cada o da vardı da Vindi dəmin və o İ maşin zımıstonu cün yıxarda İqlə tərk üstəliysə məştə və yox Amma İqlə məştərini Amma tərk Hiç növrətən bedəni Amma məştə və üstəliysə Aşış-aşışı Di səbri kəş qardaşda məştəri Maşinə nə rücü Şədən bə hamına vəra vindəm İqlə zımıstonu yəm mandani Çimi nəna ki ki Avutib amma Kimi məna alə ki, tırk heç vaxt işlə fırsatı dümə vit edəni, əvnəşdə də işlə fırsatı çəşkərd edə. Çəmət olmuşam, babicəbi bu.
دیدم چما خلقی پیداش بو شتنی آزاد بکا بفی اما نمیتوشتا فرصتی دوما شتا شانسی دوما اما بفی چشم بکشتا فرصتی دی صبری چشم بکا همان حوزه ببو با همان روژه مثال بارده دبه مثلا آزاد بجونی تاریخه دا چان نگلا حادثون بان چان حادثون هر دلائنیه دا اووتی که تولوشون شتا سینرزون دوما ناف دشن من ناف شن شتنجون شهید کرده اوزو بجنی رو ادا اما ترکون چیچ کرده؟ ترکون باندن پیشو ادا با ناف بیتنین دفرسنین اون شه شانسشون چش کرده اگه همیشه اخوه ده اون حاکمتشون با دسته اما با تولوشی چی رسنی اوه وطور ابی کی؟ بوان بسفه جبون نکمون بوان بسفه صبر بکمون اشتانی و با ناف دما فرسن نمون و با ارتشید دلا شما دمون اشتانی اما دی صبری چش کمون اشتا فرصتی اما با مدتی دلا دا اشتا خلقی وزو کمون با دا شما خلق حوزه بگو با همون ساعتی همون وقتی که با بدا اما اوزادی پرچمی راست بکمون اما وی میدونی که سخانه وی قلعه داهیانه سخانه اما چه سخانون ام سخانان چو سخانونان چه انا مصلحتنش بابامو که اولم هیجو گشوه کارداشتا گشوه ندا تس امروش نروشی هیجو بچانا جوانه من اولی بوته دم چون چکو از سخانون جو هیچ کی نیبه بوته بچانا جوانون از سخانون انجاق جاگو بله داهی قلعه مدریش بیت الله شخصو جزنی بوته جگو قلعه یوران مرد به بیت الله شخصوش از چه هفته که ساعتون در رجوم بزنیم گفشه این تاسی چما تاست به هیچ برای رسیدنی شما اشتن شو دیجون که چما خلق جگو گره روی جده اما گره جگو روی جده من که اما روی جده روی جده هیچ چما هون هیچ گلائنی بیتونه معلومی مافن در چکه زنیدنی من اما ای با میان کارت زنیدنی من اما چه غریسه چه شعاش سنی کارت زنیدنی من اگه چما غرز چما وزیفه چی چه اخو بیت الله معلمی این یور ارزو چه مقدس ارزو اگه بکی تولوش ازور بکشتنی تولوش اشتا سبسوجا دولتی بسخته اشتا دولت ده بختوار بختواری باشی و بیت الله معلمی همون ارزو در روشی وینده قسمت نبه اما شک فقطو حالا بایجیم من سرم من هزو میلیونی تولوشن حالا سفون چما حرکت چما ملی ازادی جان روش گروش چکن قوین بده زوماند بده پیوشه ده چما اون ملی ازادی جان چه جانگی بیت الله معلمی علی ناصری احد مختاری عوض صادق ساده زوفوار احمدزاده بیلیاغان مرسالایف چانده دلاشده زون روفی نواده غرز شسته وظیفه شسته مقدسه وظیفه شسته اما با پیشتا خلقی اوزد بکمون اشتا سباسوجا تولوشستانی بسختمون کی چما خلق اشتا دولت ده اوزد بجیو باختوار بجیو اما امکوی همم بسبب کاردنی نیمون کی چمون روف شو ببو اما همم امکوی بسبب کاردنی نیمون کی انجخ چما سبت شجا دولت ده چما خلق با جگو زون چون لایق با حقیقی اصل قیمتی دوی بزنه اخو بیت الله معلمی چل یولا مردون هیکلون چما شهرون چما دیون چما قصبون میدونون درستانی مین چما خلقی بالون چش اکارده روژی کو و بی چون والدونون اولی بیان چم مردون هیکلون تونو بابون میشو بودن بابوتن که محص اون مردون کنون میشون رد چه خلقی رو ادا عذاب جون کشه عذیت جون کشه ظلمت جون کشه که ام خلق اوزد ببو چمون خدمتی که اصلا چما بالون شما اوزد جون اشتا اوزد سبس جون دولت ادا جید جون اگه همه باپه اشتا خلقی اوزد بکمون اشتا سبس جون تولوشستانی بسختمون چما شکل می که چما خلق جبوان بکا
Şimdi reddiş iste. Ön dibebe du abeli. İnşallah ama işte devleti besuhtemem. İşte halkı huzur bakamam. Hemen uji. Ama işte devleti poytaht. Çe ser taht lankonada. Çe mordun. Beytullah melimi. Çe hazır hazır jago tonuşa mordun. Mumun hemen galagala pebahandemem. Başamın mumun جادون بادیم اون، کچون بادیم اون، مایدونم بادیم اون، چون هیکلون بادیم اون اشتا وطن تولشستونه دا خدا رحمت بکه بیت الله معلمی خدا چه غوید نوری پول بکه خدا من دی آلم چه دلون ببخشه خدا من دی آلم صبر بده باشه مخالقی خدا من دی آلم صبر بده با بیت الله معلمی جمعی و وولودی خدا من دی آلم رحمت بکه چه من یولا عالمی سلامت بماندن خداوند عالم بدون نشان شما سعی کوچما خوسا تلوشون السلام علیکم و رحمت الله و برکات دنیا Zaman ve Hayat programının muhterem izleyicileri merhaba. Bazı sebeplerden dolayı geçen programa katılamamıştım. Kusura bakmayın. Aradan geçen iki hafta zarfında iki önemli hadise vuku buldu. Bunlardan birincisi Azerbaycan'ı ilgilendiriyor. Yani İlham Aliyev'in tekrar devlet başkanı olarak seçilmesi. İkincisi de Suriye'ye düzenlenen hava saldırısı. İlham Aliyev'in seçileceği seçimlerden önce de belli olduğu için bu mevzuya değinmek istemiyoruz. Suriye'ye düzenlenen hava saldırısına gelince bu saldırı 14 Nisan'da aprilde düzenlendi. Amerika Birleşik Devletleri, İngiltere ve Fransa'ya ait hava uçakları ve askeri gemilerden, denizaltılardan atılan füzelerle Hama, Humus ve Şam civarındaki askeri tesisler ile havalimanları bombardıman edildi. Yani vuruldu. Bu bombardıman yaklaşık bir saat kadar sürdü. Bombardımanın sonrasında Suriye halkı sokaklara dökülerek ellerindeki Suriye, Rusya ve İran bayraklarıyla Şam'daki meydanlarda Beşar Esad lehine mitingler düzenlediler. Biz Amerikan bombalarından korkmuyoruz diye slogan attılar. Bombardıman sonrasında askeri tesislere 105 bomba atıldığı açıklandı. Bu bombaların 73'ü havada Suriye hava savunma sistemleri tarafından yok edildi. Bombardımanın ABD değil. Sadece ABD'ye değil, İngiltere, Fransa'ya maliyeti tam 300 milyon dolar. Yani bir saat zarfında 300 milyon dolar boşa gitti demektir. Gerekçesine gelince Esad rejiminin Guya Doğu Guta'da sivil halka karşı kimyasal silah kullanması. Ancak Doğu Guta Ceyşül İslam teröristlerinin hakimiyetindeydi. Bu bombardımandan 3 gün önce varılan anlaşma neticesinde teröristler ağır silahlarını Rus askerlerine teslim ederek Doğu Guta'yı
tahliye etmiş, Azaz ve İdlib'e sığınmışlardı. Sığınmacıların sayısı da belli. 20 bin Ceyşül İslam teröristi ve bunların aileleri tabii. Yani eğer Beşar Esad rejimi kimyasal silah da kullanmış olsa bunu boşaltılmış binalara atmak durumunda kalacaklardı ki bu da tamamen mantıksız. Yani akla ziyan bir yaklaşım. Demek ki bu tam bir uydurma. Ancak mevzubahis Amerika Birleşik Devletleri, İngiltere ve Fransa olunca yalanın bini de bir bin para, bir para olur. NATO, Amerika, Avrupa Birliği ve Basra Körfezi ülkeleri Katar hariç hava saldırısını desteklediklerini açıkladılar. Rusya, Çin ve İran ise şiddetle kınadılar. Hatta Çin bu saldırının beynelmiler hukuk normlarını ayaklar altına aldığını, İran ise Cumhurbaşkanı Hasan Ruhani nezdinde Suriye'deki saldırı bir cinayettir. Bu saldırıyla Amerika Birleşik Devletleri, İngiltere ve Fransa bir cinayete imza attılar dedi. Saldırının Suriye krizine bir çözüm getiremeyeceği açıktır. Sadece Amerika Birleşik Devletleri'nin Suriye'deki konumunu biraz belki güçlendirecek. Türkiye'ye gelince, saldırıdan önce Türkiye bilgilendirilmişti. Yani saldırı yapılacağına dair Türkiye'ye bilgi verilmişti. Erdoğan, Başbakan Binali Yıldırım ve Dışişleri Bakanı yani Hariciye Nazırı Mevlüt Çavuşoğlu saldırıyı memnuniyetle karşıladıklarını beyan ettiler. Neden? Çünkü Türkiye bu saldırının ardı arkası geleceği düşüncesindedir. Gelecek olursa ne olacak? Saldırı sürecek olursa, yani yeni bir saldırı düzenlenecek olursa, Amerika Birleşik Devletleri, İngiltere ve Fransa, Beşar Esad'ı görevden alacak, yeni bir hükümet kurulacak, Türkiye bu hükümetin kurulmasına katkıda bulunacak, böylece konumunu Suriye'de güçlendirerek bölgesel güç olma yolunda önemli bir adım atacaktı. Ancak Amerika Birleşik Devletleri'nin, İngiltere'nin ve Fransa'nın böyle bir düşüncesi yok. Olsa bile yerine getiremezler çünkü Beşar Esad'ın yerine koyabilecekleri bir siyaset adamı yok. Onlar sadece Suriye'de muhalefet denilen ve aslında terörist gruplardan teşekkül eden IŞİD gibi, En-Nusra gibi, Ceyşul İslam gibi kiralık katillerle işbirliği yaptılar. Şimdi bunları getirip devletin başına koyacak olursan kısa bir süre sonra kontrolden çıkabilir ve başlarına dert olabilirler. Libya'da mesela oldukları gibi. Muammer Gaddafi'nin Libya'da devrilmesinden sonra ülkede iktidar aşiretlerin eline geçmiş ve ülke üçe bölünmüş durumda. Şimdi Libya'yı kontrol etmekte zorlanıyorlar. Aynı durum Afganistan'da da hüküm sürmektedir. Afganistan'ı da kontrol edemiyorlar. Şimdi bir de başlarına Suriye'yi açacak olurlarsa zaten bölgede sürekli kan kaybeden Amerikalılar
işin içinden hiç çıkamazlar. Yani demek istediğim, Beşar Esad'ı devirecek niyetleri olmuş olsa dahi bunu yapmayacakları apaçık ortada. Yani Türkiye avucunu yalar. Devirmiş dahi olsalar, yeni bir hükümet kurulacak olursa, bu karar alma mekanizmasında Türkiye'ye yer vereceklerini de sanmıyorum. Neden? Çünkü Türkiye'yi güvenilir bir müttefik değil diye niteliyorlar. Ruslar da Türkiye'ye güvenmiyor. İran ise hiç güvenmiyor. Hatta Ayatollah Hamenei'nin olsun, Cumhurbaşkanı Hasan Ruhani olsun, defalarca Suriye konusunda işbirliği yapmalarına rağmen Türkiye'ye güvenmediklerini defalarca ifade etmişlerdir. Gerçi Moskova kendilerinin uyarıldığı konusundaki Fransız Cumhurbaşkanı Emmanuel affedersiniz uyarıldığı konusundaki Fransa'nın açıklamasını teyit etmedi. Ancak Suriye Savunma Bakanı saldırı öncesinde vurulan askeri tesislerin boşaltıldığını, buradaki silahların Rus askeri üslerine nakledildiğini, hiçbir Suriye askerinin zarar görmediğini açıkladı. O halde demek ki Suriye makamları da saldırının tertipleneceğini biliyordu. Fransız Cumhurbaşkanı, biz Rusya'yı uyardık demişti, Suriye'den bahsetmemişti. Suriye makamları nereden haber alacaklar böyle bir saldırının düzenleneceğini? Ruslardan alacaklar. Yani Moskova her ne kadar Fransız Cumhurbaşkanı teyit etmese de Suriye'yi Moskova'nın uyarmış olması gerekir ki herhalde uyarılmıştır. Hem Moskova'da Şam'ı uyarmıştır ki bombardıman öncesinde bütün askeri tesisleri kalkıp boşaltıyorlar. Hatta silahları da oradaki Rus üslerine naklediyorlar. Saldırıda ayrıca herhangi bir can kaybı da olmadı. Sadece askeri tesisler zarar gördü. Oldukça tuhaf aslında bir saldırı. Ama mevzu Amerika, İngiltere, Fransa gibi devletler mevzu bahis olunca saldırı da tuhaf olabilir. Yani buna şaşmamak gerekir demek istiyorum. Saldırının asıl sebeplerine gelince, Amerikan Başkanı Donald Trump 29 Mart'ta Suriye'den çıkacağız, artık eve dönme zamanı geldi demişti. 12 gün sonra ise Suriye'ye hava saldırısı emrini verdi. 14 Nisan'da bu saldırı, biraz önce de belirtmiş olduğum gibi, gerçekleşti. Trump'ın sözlerini Amerika Birleşik Devletleri'nin Birleşmiş Milletler daimi temsilcisi yalanlamıştı. Biz Suriye'den çıkmayacağız. Hatta İran'ın da tecrit edilmesinden de bahsetmişti. Emmanuel Macron ise, yani Fransız Cumhurbaşkanı ise,
Bunu teyit edercesine Fransız basınına vermiş olduğu mülakatta şöyle dedi. Suriye'de kalma konusunda Başkan Trump'ı ben ikna ettim. Bu saldırı sayesinde biz Türkiye'yi Rusya'dan ayırdık. Sıra İran'ın Rusya'dan tecrit edilmesinde. Saldırı Astana sürecine ciddi bir darbedir. Biliyorsunuz bu Astana sürecine İran, Türkiye de katılıyor Kazakistan'la beraber. Tabii Rusya başta olmak üzere. Belki darbe olabilir. Fakat İran ile Rusya'nın Suriye'deki işbirliği stratejik mahiyettedir. Dolayısıyla İran-Rusya işbirliği daha uzun yıllar sürecektir. Demek hiç de tesadüfi olmaz. Toparlayacak olursak, Doğu Guta, güneydeki, Suriye'nin güneyindeki yegane bölgeydi teröristlerin elinde olan. Ceyşul İslam teröristlerinin. Beşar Esad rejimi ülkeyi birer birer teröristlerden temizledi. Geriye İdlib kalmakta. Bu İdlib de En-Nusra teröristlerinin elinde. İdlib de inşallah temizlenecektir. Amerikalılar bunu görünce baktılar ki olacak gibi değil. Beşar Esad rejimi hakimiyetini giderek yoğunlaştırıyor. Ülkede ülkenin birlik ve beraberliğini sağlıyor. Başka çıkar yol bulamayıp Suriye'ye hava saldırısı düzenlediler. Beşar Esad bu başarıları Rusya'nın ve İran'ın yardımlarıyla sağladığı için elbette ki onun başarıları Rusya'nın da İran'ın da nüfuzunu Suriye'de artırıyor. Hem Beşar Esad rejiminin ilerleyişini engellemek hem de Rusya'nın ve İran'ın Suriye'de gitgide artan nüfuzunu kırmak için Amerikalılar, Fransızlar ve İngilizler kalkıp bu saldırıyı düzenlediler. Düzenlediler de ne oldu? Herhangi bir şey olmadı. Belki de bu nedenledir ki bazıları Trump'ın Amerika'da zor durumda kaldığını, hatta mahkeme önüne çıkabileceği iddiasını da ortaya atmaktadırlar. Emmanuel Macron'un durumu da pek o kadar iç acıcı değil. Muhalefet gitgide Macron'u da sıkıştırmakta. Yani gündemde hem Macron'un hem de Trump'ın istifası meselesi var. İşte bu gündemi değiştirmek için İngiltere'nin, Fransa'nın ve Amerika'nın böyle bir saldırı düzenlediğini söylüyorlar. Ama asıl hedef gündem değiştirmek için bu saldırıyı düzenlediği her ne kadar söylenmiş de olsa asıl hedef bu saldırıda asıl hedef Rusya'nın ve İran'ın Suriye'de artan nüfuzu ve Beşar Esad rejiminin de hakimiyetini yoğunlaştırması. Bunu engellemek için saldırı herhalde saldırı düzenlenmiştir. Tabii kesin bir açıklamada bulunmak için elinizde kesin delillerin olması gerek. Bu da hiç olmayacak. Bunun için asıl sebebini bilmemiz mümkün değil. Ama bilinen bir gerçek var. Rusya'nın müdahalesi sonrasında
ve İran'ın yardımlarıyla Beşar Esad rejimi ülkede hakimiyeti ele alacak kadar başarılar kazanmıştır. Bu da Amerika'yı olduğu gibi herhalde İngiltere'yi de ve Fransa'yı da üzmüş olacak ki bir şeyler yapmak arzusuyla bu hava saldırısı düzenlendi. Gelecek hafta aynı gün ve saatte buluşmak üzere. Kalın sağlıcakla.